Balam Axəddi, nə tərsən? Balalar nə tərdi? Sağ ol, Aybaş. Sən nə tərsən, abadan? Şükür Allaha, şükür. Deyirəm, bu payız gələndən heç kimdən xəbər tutmaq olmur. Hə. Hamı evi işiyinə yığışıb. Hə, hamınki yığışar, mənkindən başqa. Niyə? Ona bax, ona bax. Nə oldu, vas, kişi xeylağıdır, dənə? Vallahi yayda, gecə olanda, bax, bu nərdin səsi düz bizim evə gəlib çıxır. Hərdən yoldaşıma deyirəm ki, bunların əlindən bu məhliyə oğru zat gəlməz da. Elə bunlar qoruyur məhləni. Ya, sana var, sana var. Sanki bizim bu ölmüş kimi nərd xəstəsi deyil ha. Az kaş elə mənimki də nərd xəstəsi olaydı. Vallahi bilirdim ki, elə dərdi budur. Nə olub ki? Yoxsa mənimki? Heç nə, nə olacaq? Həftə 8 mən 9 çift gəlir üstümə. Düzdür, bizlə işi yoxdur. Əksinə, içəndə evə yaxşıca bazarlıq eləyir. Ürəyin istəyənik. Yaxşıdır da. Soruşanda da deyir ki, qonağım var idi. O gün dedi, bu Pakizənin qardaşı Əjdərlə çıxıb gəlib evə. Deyirəm, yaxşı, indi qonağın kimi idi. Qayda sanki ma, qonağım zadım yox idi. Əjdər Zaurun fikrin çəkir. Ona görə işdik ki, fikrin dağılsın. Nə bilmək? Əjdər demiş ki, yadıma düşdü. Bu Pakizəgildə nə xəbər var? O uşağı tapıb gətirdilər, tələt kişi nətərdi. Mən eşitdiyimə görə, deyir, uşağı veriblər Əjdərə. Əjdər də yolla gələndə çift piyan olub. Zahar gözünə döndüyümdə aradan çıxıb, təzdən qaçıb. Nə qədər dalınca əsgər göndəriblər, axtarırlar. Amma hələ xəbər yoxdur. Bir yandan da ay başına dönüm, kişi can verir. Ölə bilmirik, görək. Allahın möcüzəsidir valla. Demə ha, demə ha. Yazıq, Allah kömək eləsin o uşağa, yetim uşaqdır. Anası rəhmətli Hirasəyinə kətdə sinifdə bir yerdə oxumuşuq. Hamıdan savadlı idi bədbəx. Yazıq qız elə o zarı doğandı öldü. Allah rəhmət eləsin. Nəysə, nəysə. Özünə yaxşı bax. Gedim uşağı məktəbdən götürməliyəm. Əvvəllər Pakizə gətirirdi, indi dədəsi belə olandan işdən cazə alıb oturub evdə. Yaxşı edirsən. Bir sağ ol, qadan ağa. Sağ ol, yaxşı ol, sağ ol, sağ ol. Aleyküm əssalam. Nə xəbər var, hə? 6-5. Nə xəbər? Əkini soruşuram da. Məndən niyə soruşursan? Kişinin evdəyə burada. Kişi yatağa düşəndən bir dəfə gəlib soruşmuşsan ki, nə tərdi? Onu mən bilərəm, tələt kişi bilər. Sən uşaqsan. Tələt kişi canı ilə çarpışır. Xəbərin var, tələt kişi bir dənə dəftər qoyur qabağına, gəlib gedənin adın familiyasını yazır ona. Birimiz gec, birimiz tez. Onsuz da hamımız ölüb gedəcəkdir. At görək. Onu düz deyirsən. Amma o dünyada sorğu sual eləyəcəklər. Sən nərddən möhkəm yapış. Sənə nərddən sual verəcəklər. Bunu danışığına baxır. Özünlə içməkdən başı ayılmır, hələ bir gəlib aqsaqqala yol da göstərir. Avara bir avara. Nə aqsaqqal, əşk? Aqsaqqal. Bizim bəlamız burada deyək. Kimin saçı saqqalı biraz ağır, olur aqsaqqal. Sonra başlayır cəmaata öyüd nəsiyyət verməyə. Yaş, status deyil. Əsas olur ki, adamın öz aqsaqqal olsun. Sən də səhərdə sənə işinə mas vermişəm, onun dərdini çəkirsən, yanırsan içində. Yaxşı, yaxşı, at görüm. Gedir. Sözə qaldı, sənə qaldı, at görüm. Mənə baxayım. Dərslərini yaxşı-yaxşı oxu. Babanla mən də gözləyirik ki, sən oxuyub böyük prokuror olasan. Sən də burada avar-avar işlərlə məşğulsan. Aynən, onu sən kim dedin? Nə bu acaba kim? Hər kim dedi. Nə
Nənə, mən də istəyirəm ki, dünyanın ən qəşəng qızı babamla sənin gəlinin olsun. Onlar böyük moroluq tərəfə gedirlər. Düz kəndimizin üstünə. Deməli, yarğanın yanından keçəcəyik. Salam Dəlay. Salam Əmir. Necəsən? Yaxşıyam. Əmir, bir çay süzüm. Yox. Otur Cavahir. Əyləş. Dərslərin necədir Cavahir? Dərslər qaydasındadır. Diplom işinə hazırlaşıram. Elmi rəhbərim deyir ki, diplom işinə yaxşı hazırlaş. Gələcəkdə bu mövzunu inkişaf elətdirib dissertasiya da yaza bilərsən. Əla, laf yaxşı. Çox gözəl. Afərin. Çox ağıllı fikirdir. Bəs elmi rəhbərin kimdir? Professor Çingiz Məmmədov. Dayan. Çingiz Məmmədov bəlkə bizim Zaurun atasının dostudur? Bilmirəm. Amma çox yaxşı insandır. Eşidib ki, atam Qarabağda şəhid olub. Ondan sonra mənimlə xüsusi məşğul olur. Həyat yoldaşının adı Nəzifə xanımdır. Ay, tanıdım. Evlərində də olmuşam bir dəfə. Çox yaxşı tanıyıram. Gözəl insandır, professor. Bu nə yaxşı oldu. Sən yeməyinə içməyinə fikir ver. Yaxşı? Sən artıq da yekə qızsan. Tələbə gərək bütün işlərini özün izanmasın. Sən yaxşı oxu, Cavahir. Yaxşı oxu. Axı sən mənim anamsan. Bizim nəslimiz ziyalı nəsl olur. Sənin rəhmətli baban düz 50 ildən artıq məktəb direktoru olur. Bəlkə indi 50-dən çox şagirdə alimdir. Alo? Hə, Zaur, mənəm. Mən Cavahirin yanındayım. Yaxşı. Bura bax, mənsiz getmə, gözlə məni. Hə, sağ ol. Thank you.
Salam Nəzifə xanım. Necəsən? Sağ ol. Nə olub? Heç. Kefin yoxdur. Səhər evləri yer yağış eləyirdim. Köhnə albomumuz keçdi əlimə. Şəkillərə baxdım. Cavanlıqda çəkdirdiyimiz köhnə şəkillərə. Rafla Zöhrənin də şəkili vardı orada. Yadındadır. Kislovodska getmişdik. 78-ci il idi. Onlar sahuru da gətirmişdilər. Amma biz həmişəki kimi tək idik. İkimiz. Yaxşı, nə oldu? Sən həmişə belə eləyəndə inan mən bir ay özümə gələ bilmirəm. Bilirsən Nəzifə, mən bu barədə hər gün fikirləşirəm. Allah bizə evlad qismət eləmə. Gönül belə məsləhət görüb də. İnsan öz taleyini Allahın ixtiyarına bıraxanda rahat olur. Bir beyt düşdü yazmam. Düzdür, müəllifini unutmuşam. Deyir, ey çəkən övlada həsrət, gəl eşit fəryadımı. Sən mənə həsrət bağışla, mən sənə evladımı. Cavar gəlib kitabları apardı. Gəlmişdi. Seçib qoyduğum kitabları verdim ona. Elə utancaq qızdı ki, elə bir zaman ən adamı deyil. Nə qədər dedim, çay da içmədi. Öyledir. Aferin, çox çalışqan qızdı. İndi bizim zaman deyil. Gənclər biraz tənbəlləşiblər. Belə uşaqları görəndə mən sevinirəm. Zahurgildən bugün xəbər tuta bilmisən? Aygünlə tanışdım. Gəlini çox tərifləyirdi, deyir, işdi güclüdü, qoçaqdı. Xəbərim var, Zahur anarı evləndirir. Qız da tapıb onun üçün. Bir dostu var, adı Paşadır. Onun qardaşı qızıdır. Çox yaxşı iş gördü Zahur. Çox. Anasının südü ona halal olsun. Əsl kişi hərəkətidir. Atası da mərd adam idi. Nə qədər dostu tanışı vardı onun. Hər cür adamla dostluq eləyirdi. Təəccüb qalmışdım mən. Tələbə edik. Yataqxanada qalırdıq. Bir gün gördüm ki, Rauf bütün yataqxanada yaşayanların hamısına balıq qonaqlığı verir. Gəldim, soruşdum ki, ay Rauf, sən tələbə babasan, bu balıqlar hardandır? Deyir ki, dostum gətirib. Dostu da kim olsa yaxşıdır. Qoca bir balıqçı. Azı Raufun atası yaşda. Çox fərasətli adam idi. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Yaxşı da alim idi. Elə Zöhrə də başqa xanım idi.
Qəbirləri də qalmadı. Nə olsun? Bizim qəbirlərimiz olacaq. Amma kim gələcək ziyarətimizə? Yaxşı, yaxşı, yaxşı. Bunlar xəritə ilə gedəcəkləri yer tapa bilmirlər. Çünki buralı deyillər. Bura bizim torpağımızdır. Babam həmişə deyərdi, adam öz torpağında güclü olar. İndi mən bu duhalardan güclüyəm. Qoy yarğana çataq, görün başınıza nə oynasın. Əmanatı hazırladın. Ağalı, mənim sənə verəcək pulum yoxdur. Sən deyəsən, qan işləyirsən. Mən sözümü dedim də. Yav. Mənim fikrim qətidir. Bu pul ki var, mütləq çatmalıdır. Çünki bunu türmələrdə qardaşlar hamı bilir. Bu söz ki, aləmə yayılır. O pulu mən səndən alacaqam. Neyin bahasına olursa olsun. Başqa cür heç bir çağrısı yoxdur. Ağali, mən də fikirləşdim, düşündüm, daşındım, məsləhətləşdim. Gördüm ki, mənim sənə borcum yoxdur. Ona görə də məndən heç nə gözləmə. Sağ ol.
Sən məndən çox cavansan. Zonda biz gör neçə il bir yerdə yatmışıq. Sən gəl bu daş ətüyündən tök. Kallıq eləmə. Pulu ver. Yoxundu, əybi yox. Nə olar bəyəm? Olmayandı. Amma kişi kimi deyinən ki, ağali, vaxt verməni çatdırıram. Nə qədət üçün, gözləyərəm. Amma mən sözü dana götürüm, yiyə bilmərəm. Ağali, mən də deyirəm ki, mənim sənə verəcək pulum yoxdur. Bir də yaxşı yadıma düşdü. Eşitmişəm, o qızı oğrayanları sən də axtarırsan. Sağ ol. Amma mənim köməyə ehtiyacım yoxdur. Öz düşmənim özüm taparam. Sağ ol. Mən o binamız oğraşları sənə görə axtarmıram. Mənə təhsil edir, onu görə axtarıram. Elə bilirsən ki, ya, mən sənə çaşdırıram. Yax, brat. Hamı bilir ki, əqali kimdir? De ki, sən sözün arası söz qatma. O pulu nə vaxt verirsən? Pul söhbəti qutardı, əqali. Mənim sənə veriləcək pulum yoxdur. Son sözüm. Ağlar. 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 Axırıncı dəfə sənə şans verirəm. Ayın 27-si. Köhnə zavodun qabağında. Saat 5-də. Pulu gözləyirəm. Bilirsən də, söhbətə gəlməyənlərin aqibəti necə olur? Cəfər buradadır. Cəfər yox, Cəfər müəllim. Cəfər. Bu söhbətdir, qulağımıza çatıb. Ki, əzlaflıq edirsən. Özün də elə aparsan ki, xəbərimiz yoxdur da. Axı, deyim, görüm, nə olub da? Nə məsələdir? Özünü tökülüyə qoyma. Sən bizim pulu oğurluyursan. Elə bilirsən, xəbərimiz yoxdur. Demirsən, qulağı kəsərik. Zahir, bu nə söhbətdir sənə? Düz çatdırmayıblar. Düz çatdırmayıblar, hə?
Yaxşı, nene. Onda sualıma cavab ver. De görüm, bu ofisi, biznesi neyini kazanmışsın? Elbette sen verem bulma. Ayysa. Şartımız necə olub? Şartımız o olub ki, mən hər şeyi bildiyimə görə, bu işdən başım çıxdığına görə bütün obyektlər də mənim adım olacaq. Qazancı da yarı verəcək. Neçə ildə işləyirsən? 4 il. 4 ildə mənə bir qəpik vermisən? Qazanc cəhənnəm. Heç olmasa qoyduğumuz puldan bir qəpik vermisən? Yox, verməmişəm, amma demişəm ki, qazancımızı bu işi genişləndirməyə qoyacaq. Ay sabah! Ay sabah! Sən mənə aldadırsan? Mənə aldadırsan? Elə bilirsən bu abiyə sənin adınadır sənətdə. Ona görə buranın sahibi sənsən? Sən mənə aldatmaq istəyirsən? Axı, mən nə inəmişəm? Sən nə bilmirsən nə inəmsən? Bilmirsən nə inəmsən? Mənim pulumun hesabına 2 dənə təzə obyekt alırsan. Cəmaat səndən soruşur ki, Zaurun xəbəri var bundan. Deyirsən ki, Zaur kimdir? Mən ondan şərik deyiləm, ha? Demirsən? Demirsən, ha? Demirsən! Demirsən, ha, şişoğlu köpək oğlu? Demişəm, demişəm, Zaur. Bağışla, bağışla, xahiş edirəm. Sənin bir qeyrət adımsan, ha? Zaur, balalarım var. Xahiş edirəm. Sən balı qədri bilənsin, bilsən, ha? Əlinə pul düşən kimi arvad uşağı atırsan, gelsən fahişələrin yanına. Bunu da dünən bilmişəm. Əvvəldən bilsəydim, səni iki qovan kimi qovardı. Pul düşən, sənə pul haramdır, haramdır. Qurban olasan balalar. Səhər bu obyektində, o iki dənə təzə obyektin sənətlərini gətirirsən, keçirdirsən paşanın adına. Eşdin! Eşdin. Küçük! Gəldim, elə belə dəyim görüm, necəsin, neyinəsin? Yaxşı eləmsən, elə mən də zəng gəlib səni çağırtdıracaqdım. Xeyirdir? Xeyirdir inşallah. Gedə söhbət eləyərik. Nigar özüm dedim ki, bizi tək buraxsın. Bilirsən, Aycun. Anar da sən də bilirəm ki, ürəyinizdə o qızı evə gətirdiyimə görə məni qınayırsınız. Amma bacım, mən bu işi tutmaqla vicdanım qarşısında təmsəm. Neyini edim? Əminəm ki, o qısa nə ediblərsə, mənə görə ediblər. Başqa lazımız yox idi. Anardakı pəsapa yatmadı. Kim nə fikirləşir, fikirləşsən. Nə deyir desin, mənim üçün maraqlı deyil. Amma belə də getməz. Anar mütləq evlənməlidir. Mütləq. Bu mənim qərarımdır. Hə, Zaur. Yaxşı fikirdir. Allaha şükür, ev eşiyi də var. Amma kimdən? Ev eşiyi demişkən. Paşam mənə zəng edib ki, anar ustaları qovub. Deyir, mənə təmir zad lazım deyil. Bilirəm, niyə edir. Məndən küsü bax.
Mən də təzdən paşaya dedim ki, ustaları götürüb aparsın, təmir eləsinlər. O evi özüm elə aldım ki, öz zövqümüzlə təmir elətdirək də. İnanırsan, heç bizə də gəlmir. Keçən həftə mən özüm getmişəm onun evinə. Deyirəm, anar qurban olum, dünyanın axırı zadıdır. Heç universitetə də gedmir. Bu uşağın fikri məni öldürəcək. Hə, heç demədin, kimi tapmısan onun üçün? Hə, paşanın bir qardaşı qızı var. Atası da şəhid olub. Universitetdə oxuyur, əlaçıdır. Bir dəfə paşa bazarıq eləyib ora getmişdi, mən də ondan getmişdim. Orada görmüşəm. Yaxşı qız oxşayır. Bir də ki, paşanın nəsildə ziyalı nəsildir. Atası, anası müəllim olub. Ölən qardaş da həkim olub. Qız da evin bir qızıdır. Anası rayonda qalır. Paşa da burada ev kirayə tutub. Öz qızı kimi baxır. Elə öz anasının adını qoyublar. Adı Cəvahirdir. Deyirsən, nəsilləri ziyalı nəsildir. Bəs niyə paşa o vaxt türməyə düşüb? Bəs bizim nəsil ziyalı nəsil deyil. Mən niyə türməyə düşdüm? Bir qeyrət əmim yetim pulunu yeməsəydi, mən türməyə düşərdim. Sən başqa. Paşa da bir qız istəyirmiş cavan vaxtı. Tələbəli illərində, universitet oxuyubaq. O qızın da əmsi oğlu müstəntiq imiş. Bir dəfə paşaya deyib ki, qızdan əlçək. O da razılaşmayıb. Sonra da başına dəstə yığıb gəlib paşanı döyüblər. Paşa da davada o müstəntiqin çənəsini sındırıb. Ona görə də tutublar. Hər əm bir taliyyə var da. Bura bax. Sən anarla danış. Ona denə ki, zar belə məsləhət bildi. Qızın yerin, yurdunu, universitetini, harada oxuduğunu öyrənərəm, problem yoxdur. La, paşanın özünə də deyərəm. Anar yesin qızla tanış olsun, baxsın. La, desin ki, zarın qardaşıyam, nə var ki? Onsuz da o qız bilir ki, mən paşa ilə dostam. Yaxşı, yaxşı, zar. Mən qeyb onu başa salaram. Danışaram. Kəş burada dayanaydılar. Bura Moruqlu dərədir.